Tovuzdakı cinayet birbaşa Daxili İşlər Naziri Vilayət Eyvazov və Baş Prokuror Zakir Qaralovun nəzarətindədir. Bunu Modern Aza Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin rəisi Polkovnik İhsan Zahidov bildirib. O qeyd edib ki, hər iki qurumun vəzifəli şəxsləri 10 yaşlı Nərminin meydinin aşkar edildiyi zamandan hadisə yerinə ezam ediliblər. Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinin rəisi General-Mayor Arzu Daşdəmirov və Baş Prokurorluğun Daxili İşlər Orqanlarının istintaq, təhqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət idarəsinin rəisi General Kamal Qılıcov əməliyyat istintaq qrupunun rəhbəri kimi həmin gündən rayona ezam olunublar. Onlar əməliyyat istintaq tədbirlərinə nəzarət edirlər. Tovuzda qətlə yetirilərək yandırılan Nərmin Quliyevanın atası Şərif Quliyev isə Modern Aza cinayətkarın yaxud cinayətkarların tez bir zamanda müəyyən ediləcəyinə inandığını bildirib. Hazırda hüquq mühafizə orqanları Baş Prokurorluğun Daxili İşlər Nazirliyinin yüksək rütbəli şəxsləri kənddədirlər və araşdırma aparırlar.